Ermənistan ordusunun Azərbaycan-Ermənistan dövlət sərhədində təxribat törətməkdə başlıca məqsədi bizi dünya ictimaiyyətinə mənfi obrazda təqdim etməkdir. Axıraz xəbər verir ki, bu sözləri ehtiyatda olan general-leytinat Yaşar Aydəmirov Laf TV-nin canlı efirində deyib. Onun sözlərinə görə ermənilər düşünürdülər ki, ordumuz Ermənistan ərazisinə girəcək. Beləcə onlar bizi təcavüzkör dövlət olaraq dünya ictimaiyyətinə göstərə biləcəkdilər. Ancaq Azərbaycan ordusu heç bir zaman yaşayış məntəqələrini özünə hədəf olaraq seçməyib. Bu Qarabağ savaşı zamanı da, aprel döyüşləri zamanı da belə olub, indi də belədir. Ermənilərin bu təxribatı xüsusi hazırlanmış plandır. Görünür, uzun müddət bu plan üzərində hazırlıq gedib. General-leytinant cəbhə xəttindəki itkilərimiz haqqında da danışıb. Ermənilərin havadarları var. Mən konkret ad çəkmək istəmirəm. Hər kəs bunu yaxşı bilir. Məhz buna görə də döyüşlər zamanı başda Polad Həşimov olmaqla bir neçə yüksək rütbəli zabitimiz şəhid oldular. Yaşar Aydəmirov deyib ki, Polad Həşimovun şəhid olması məsələsi Ali Baş Komandanın əmri ilə araşdırılır.